Salam, mənim adım Nurxan Əliyevdir. İstanbul Texnik Universitetində Kompüter Mühəndisliyi fakültəsində oxuyuram. Dövlət proqramının qalibiyəm. Uşaqlıqdan nəsə istəyirdim yaradım və texnologiya həvəsim var idi deyə Kompüter Mühəndisliyi fakültəsini seçdim və İstanbul Texnik Universitetində güclü bir universitet olduğunu bilib orada təhsilimi davam etdirmək istədim. Mentoranı mənə dostlarım tövsiyə gördü. Dostlarım Mentora vasitəsilə müvəffəqiyyətli olduqları üçün mən də Mentora müraciət etdim. Dostlarım vasitəsilə Mentoranı bilmiş oldum. Mentorada konsultasiya və hər universitetlər haqqında da bir geniş məlumat verildi mənə və bu topladığım balla hansı universitetlərə qəbul ola bilərəm və hansı proqramlara müraciət edə bilərəm deyə hər tərəfdən informasiya aldım və o biliklə də hərəkət etməyə mənə kömək elədi. SAT-dən 1480, TOEFL-dan isə 102 bal yığıb Mentora College-a müraciət elədim. Mentora College-la də məni dövlət proqramına yönəltdilər. Dövlət proqramında olan müsahibə mərhələsinə mənə detallı şəkildə izahat verib məni ora hazırlaşdırdı. Nəticədə dövlət proqramının qaliblərindən biri oldum. Mentora College-in həqiqətən mənə və bütün tanıdığım insanlara böyük bir müsbət bir təsir göstərdiklərinə görə hər bir insanın Mentora College-ilə işlərini Mentora College-ilə görmələrini tövsiyə edərdim. Çünki Mentora College-in həqiqətən hər bu uşağın nəticələrini və potensialına uyğun yönləndirib və yüksək nəticələr əldə etmələrini təmin edirlər. Təşəkkür edirəm Mentora College.